Getdik. Telemekanın tək tərz yarışı bazar düzündə bu həftə aləm bir-birinə dəydi. Bu ikilik deyil de Nigar xanım. Bu giyim ikilik deyil. Qurban bu da pijama deyil. Mən pijama giyinməmişəm. Münsiflər iştirakçılara verilən xallara görə niyə fikir ayrılığına düşdülər? 10 versəm şokda olmarsınız. Verdiyi xallarla çox böyük yanlışlığa yol verirlər. Şapşub, şapşub uyğun deyil. Gəlinizə giyindirməzsiniz evdə şapşub. Mütləq. İştirakçı Aliyə xananın qalib olmasına etiraz etdi. Bamya onda belə verilir. Siz də götürüb gələrdiniz də bir dənə uşaq. Onda birinci yerə siz çıxardınız. Bütün bunlar bazar düzündə.